İndi isə sevdiyiniz və səbirsizliklə gözlədiyiniz ulduzlu qonaq rubrikasının vaxtı yetişdi. Bizim ulduzumuz Instagram vasitəsilə ona göndərilən sualların hansına parlaq cavab verəcək? Yaxşısı budur, izləyək. Salam əziz tamaşaçılar. Bugün ulduza qonaq, suallarına yəni cavab verməkdə qonağım mənəm. Mən xanım Ağayevaya çox təşəkkürlərimi bildirirəm. Çox sağ olsun məni belə dəyərləndirib, qiymətləndirdiyi üçün. Şənliklərin gözü mənəm, gözü mən. Elin ürək sözü mənəm, sözü mən. Harda xoş bir nəğmə ötsə, xoş nəğmə. O nəğmənin özü mənəm, özü mən. Ram, dam, dam. Ayka, öpürəm sizi, əzizim. Yəni, bir insan hər adamı bəyənə bilməz. Mənim də bəyənmədiyim insanlar var, amma mən bəyənmədiyim insanlara da deyirəm ki, insanlar, Allahın yaratdığı bəndələr mənim dan ulduzlarımdır. Mən onların hər birini sevirəm. Mən buradan Natəvan xanıma demək istəyirəm ki, mən sizi öpürəm, bağrıma basıram. Düz eləmişəm, əcəb eləmişəm. İnşallah, bəli, biraz dincəliyim, yəni bu iki ay məhərəmliyi də mütləq. Həm yeni, həm də retro mahnılarıma müraciət eləyəcəm, nəhayət ki. Sənan Mehdiyev, mənim əzizim, sizin gözləriniz gözəldir. Ona görə bir də əlhəmdülillah, Allaha təşəkkür edirəm sizə. Toyda mütləq canlı ifa etmək lazımdır. Öpürəm sizi, çox dəyərli sualdır, çox ürəyimcə olan sualdır və bütün müğənnilər də bilsin ki, toyda ancaq canlı ifalar olmalıdır. Çox hörmətli hacı, Allah sizə həc qismət eləsin, ürəyiniz neçə dəfə istəyirsə, çox maraqlı sualdır. Əlbəttə, mənim üçün mənim qonşularım, yəni mən evimi dəyişərkən qonşum yaxşı olanda mən hələ də onun həsrətində oluram. Əmin bəy, əlbəttə oxuyaram. Əgər o şeir mənim ruhumu oxşayarsa, əlbəttə mən ümumiyyətlə poeziyanı çox sevirəm. Ən çox sadəliyi, səmimiliyi, düz danışmağı, əxlaqı, tərbiyəni, özündə cəm eləyən insanları mən çox sevirəm. Pul, para məni maraqlandırmır. Bir də yalanı heç sevmirəm. Mən nə qədər də gülmək istəsəm, mənim həmişə gözlərimdə də, üzümdə də həmişə kədər var. Çünki hələ körpə yaşlarından mənim heç üzüm istədiyim qədər gülmür. Çünki bizdə həmişə biri olub, biri olmayıb. Biri var, biri yoxdur. Bütün suallar mənim ürəyimcə oldu. Mən bütün sual verən tamaşaçılarımıza öz dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. Allah sizi mənə çox görməsin.